Dünyanın məşhur peşəkar boksçuları Azərbaycanda bir araya gələcək. Bakı Dünya Boks Şurasının, yəni WBC-nin 55-ci kongresinə ev sahibliyi edəcək. WBC-yə üzv 164 ölkədən 500-dən artıq qonağın Bakıya gəlməsi gözlənilir bu müddət ərzində. Tədbir özü 6 oktyabr tarixinə qədər davam edəcək və artıq WBC-nin prezidenti Maurice Süleyman və WBC-nin bir sıra rəsmiləri yavaş-yavaş Bakıya təşrif buyururlar və hazır ki, çempionları, məşhur boksçular da Bakıda olacaqlar. Mən məsələn onların bir neçəsinin adını da çəkə bilərəm. Arbaçakov olacaq Bakıda, Holyfield olacaq Bakıda, olacaq, Vitali Kliçko, Golovkin və digər məşhur boksçuların bir çoxu Bakıya təşrif buyuracaq. Tədbirdə həmçinin Amerika, Afrika, Asiya və Avropa üzrə qaliblər, idman menecərləri, federasiya rəhbərləri də daxil olmaqla 500-dən artıq qonağın iştirakı gözlənilir. Kongres zamanı hakimlərin qərarlarının müzakirəsi, icbari döyüşlərin təqvim planının müəyyənləşdirilməsi, qaydalara yenidən baxılması da həyata keçiriləcək. Sonda müxtəlif nominasiyalar üzrə mükafatlar təqdim olunacaq.